Ay belə hər vaxtınız xeyir, gününüz uğurlu olsun. Necəsiz, yaxşısız, biz yaxşıyıq. Ona görə ki, artıq həftənin sonuna az qalır. Bugün 4-cü gün və nəhayət sabah bir qızımız yarışı tərk edəcək. Kim olacaq hələ ki, bilmirəm, amma dünənki yaylıq çox belə deyək də, həyəcanlı keçdi, hətta Nuray. Bir balaca itiraz etdi, dedi, yox, deyəsə elə mən yarışı tərk edəcəm. Özünə qarşı biraz laqeyd deməzdim, biraz tənqidi yanaşdı. Dedi ki, mən heç iş görə bilmirəm. Amma bugün Nuray fərqlidir, yəni birazdan hər şeyi görəcəksiniz, çox optimist, çox pozitiv. Bugün nədənsə digər iştirakçımız olan Qazi Antep'dən, Türkiyədən birbaşa bizim yarışmamıza gələn digər iştirakçımız Alena'nın nəsə əhval ruhiyyəsində bir dəyişiklik var. Hiss edəcəksiniz birazdan. Və birazdan baxaq görək, qızlarımız nə iş görəcək və Alena nə açıqlayacaq. Deyir ki, yaylıqda şok açıqlamaları olacaq. Bir daha salam, pozitiv tamaşaçılar. Beləliklə, beş gəlin başlar. Həyəcan dolu 5 gəlin davam edir. Bugündən etibarən güc məndədir, çünki yaylıqları özüm alacağıma inanıram. Alena hansı səbəbdən yarışmanı yarımçıq tərk etdi? Alenaya deyirəm ki, nə olub, indi deyir, yox, yaylıqda deyəcək. Döşək sırmağa çalışan qızların aqibəti. Yunu görəndə hamısı belə, uş, uş. Bir azdan... Bunu elə belə qoymamışım bura, ye. Lazım olsa su da verim sənə, iç. 5 gəlində. 3 manat pul, 1 kəllə qənd. Və salam, şüt tamam. 3 dəqiqə inanmıram ki, bu qəndi doğruyu başa çatırsın. Ola bilsin ki, əlavə vaxt verdik. Bugündən inşallah etibarən güc məndədir. Çünki yaylıqları özüm alacağıma inanıram. Düz eləyirəm, çünki sən haqsız yerə mən xeyalım mən burada desin. Mən nəsə demədim ki, o yekələrini çıxar. Baxıram, onda sən niyə danışırsan? Mən üçün elə söz işlətdim. Baxıram, mən üçün bilirəm. Belə olsun, belə olsun. Amma görürəm ki, sənə düşməzsən, əslində yazığım gəlir. Nəzirin elə iri-iri saxladı, doğruya bilmədi. Buradan rakiblərimə səs edirəm, siz ancaq mənim rüzgarımda kaybolursunuz. Oh, sizi yəndim. Dahi Üzeyir Hacıbəylinin Arşın Mal Alan operettasında necə deyirdilər? 3 manat pul, 1 kəllə qənd. Və salam, şüt tamam. Ay qızlar, sizə qismət olsun, bu kəllə qənd nişan gətirəndə həmişə bura bir qırmızı led də bağlayırlar, dəmdəsgahla xonçaların yanında gətirirlər və adət ənənəyə görə ilk evlat dünyaya gələndə həmin o kəllə qəndi parçalayır, nə bilim, qonşuya bir şirinlik kimi paylayırlar. Bu qaldı dədə-babada, indi şirinlik, nə bilim, indi başqa cürdür. Belə, Alena, sizdə də var Türkiyədə kəllə qənd? Yox. Düyündə, nişanda olmur? Küçük-küçük belə təfsərə qoyub. Hə, belə, amma bizdə bunu... Yox, içmək yox. Yox, içi meyvəli oluyor. Düyünlərin girişində veriyorlar. Aa, bizdə başqa cürdür. Bizdə onu da eləyirlər, amma bu çox vacibdir. Çünki dədə-babadan bizdə adətdir, kəllə qənd apa. Bura qırmızı lent bağlayırlar. Bax, elə aparırlar, çox maraqlıdır. Belə, qızlar, elə belə demədim ki, kəllə qəndi parçalayıb qonşuya paylayırlar. Bizdə də bugün yarışda, bu ilk dəfədir ki, 5 gəlində belə bir yarış təşkil edirik. Kəllə qəndin parçalanması. Necə parçalayacaqsınız? Bax, əlimdə var. Bax, belə. Qızlar, görürsünüz? Nəzirin. Bax, Alena. Bu ölçüdə ki, bunu biz belə də... Bu boyda qəndlə biz çay içə bilmərik. Bu ölçüdə qəşəng-qəşəng parçalayacaqsınız və sonradan biz onu çəkəcəyik ki, hamısı ölçülər eynidir, kim daha çox və daha səliqəli, düşbərə kimi ha, bax, səliqəli iş görməlisiniz. Deməli, qızlar, çəkic də verilib sizə, bıçaq da verilib. Baxın, Alena, bax, elə buradan başlaya bilərsiniz. Baxın, bax, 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 qızlar. Bax, elə buradan da start götürəcəksiniz və hissə-hissə davam edəcəksiniz. Nə qədər vaxtda bunu, belə deyək də, tam əridə bilərsiniz? 10 dəqiqə yox.
İstəyəm vaxtları. Həmişə deyəm 5 dəqiqə, 10 dəqiqə bacaracaq, filan olacaq. Görürəm, haçan? Alina düzəltdi. Bir dəqiqə ilə nə olur ki, Alina? Bir dəqiqə. 10 dəqiqə deyir, 15 dəqiqə. Gəlin 15 dəqiqə verə, bəlkə 10 dəqiqənin içində yekunlaşdıra bildilər. İndi bəlkə kimin üçünsə çətin gəldi, amma çətin heç bir şey yoxdur. Bəs nə qızım, hamısını. Elə isə 5 gəlində cihiz uğrunda yarış kəllə qəndin parçalanması ilə başlayır. Gəlin. Alina çox qəşəng eləyir, baxın. Çətin, Alina? Biraz. Cəld. Bacı, hamı doğruysan, elə taqqa turuqdasan. Kızlarım bana etdiyi laflar üçün. Bu, Nəzrinin bana söylədikləri üçün və sıfır verdiyi üçün. Nuray, deyirdin 10 dəqiqəyə. Görsən, eləmək olmur 10 dəqiqəyə. Məsələn, sənə üçün öyrə deyil yalandan. Yalancı özünsən. 5 dəqiqəyə bitdi. Yalancı sandı. Elə boş-boş danışmağı bilirsən. Sən mənim sözümü gözdür. Mənim danışmağımı gözdürsən sən elə. Mənim danışmağımı gözdəməm. Öz yerimə dedim də, sənə yerimə demədim ki mən. Mən Nuraya başa düşə bilmirəm. Qəndə baxıram, deyir ki, niyə baxırsan? Nə indirəm, bir dənə söz deməlidir, söz asad götürür özünə. Mən qızlara deyirəm, söz götürür özünə. Sonra da mənim rəqibim ola bilməsən, sən mənim rəqibim ola bilməsən. Yəni, göz qabağındadır. Keçən həftə səninlə bərabər oldum. Yəni, 2 aylıq sən aldın, 2 aylıq mən aldım. Bu səfər də səndən öndəyəm. Hələ sən gərək 2 aylıq alasan ki, mənə gəlib çatasan. Mənim 3 aylığım var. Bu saadət məndən nə verib ala bilmir? Ay, qız, eləyirəm də, mən nə indirəm? Oturub burada kino baxıram. Tələsin, nəyə onsuz mənim üçün yaylıq alır? Tələsin, ay qızlar! 3 dənə yaylıq alır, bütün beynəsi. Gəl doğramağa! Babalarınma sən dedin. Tələsin vaxtınız, yaman. Nuray, arada tez-tez at ağızı var, biraz dilinin altı çıxın olsun ağzım. Mənə ehtiyacım var, Nuray, ehtiyacım var. Sənin ehtiyacın var. Mən şokolat yiyirəm, əzizim. Gözəlləşməyəm. Reklamlar. İfadə eləmirəm bunu. Reklamlar. Şokolat yiyəndə gözəlləşirsə. Həqiqə deyirəm, bütün ətini arıqlayam. Bir sözlər danışanda bütün ətini. Bir şəkil arıqlamışsan. Mətəxəm, mən bura gələndən Nuray sözlərindən ətini tökmüşdür. Yaxşı, Nuray sözlərindən arıqlamışsan. Ətim tökmüşdür. Nə qədər ət tökən insansan. Hər gün olduğu kimi həqiqətən Səadət mənim bu yaxamdan əlini çəkmir. Çünki yenə də deyirəm, özünü o qədər mənlə görmək istəyir finalda. Heç mən bilmirəm, bəlkə heç finala mən çıxmadım. Amma o qədər əmindir ki, 3 yaylıq bu həftə alıb, elə bilir ki, bütün dağları bu yaradıb. Açasını görüm. Aç, şirin eləyin. Açın. Oy, elə şey olar. O deyir, bu deyir, o da ortada qalmışam. Şirin yox, bir az duz yiyisin, duzlu söhbətlər eləsin. Çox duzsuz söhbətlər eləyir. Beləliklə, söhbətə başımız qarışıb deyə vaxtımızdan xəbərimiz yoxdur. Düz 11 dəqiqəniz gedib. İnanmıram ki, 4 dəqiqəyə hansısa qız desin ki, mən işi yetinlaşdırdım. Ola bilsə, əlavə vaxt təyin etdik. Qızlarımız düz 15 dəqiqə vaxt istədilər. İnanmıram ki, 15 dəqiqəyə az qalıb, 4 dəqiqələrindən də az qalıb, 3 dəqiqə. 3 dəqiqə inanmıram ki, bu qəndi doğruyu başa çatdırsın. Ola bilsin ki, əlavə vaxt verdik. Amma kim daha səliqəli, kim daha gözəl, kim daha çox qənd doğrayacaq, birazdan biləcəksiniz. Baxın. Stop. Qızım, o nədir? Bax, o nədir? Ver mənə. Başına dönün. Bunu qonağın qarşısına qoysan, qonaq durar əbədi ikən çıxar gedər. Bu boyda adamın bütün damağını stomatologların keyfi olar. Bunu kim yesə, bütün ağızın, diş, damaq, hamısı parçalanar qızım. Sən niyə bunu...
Axırda nə vaxt eləyəcəkdim? Vaxt gedirdi. Siz gördün ki, Alina doğradıqca eləyirdi. Həmçinin Saadət, həmçinin Nuray. Mən düşünmüşdüm ki, onu edə bilərəm. Hətta vaxtı nəzərə almışdım ki, çatdıracam, onları sonra parçalaya bilərdim, amma edə bilmədim. Digər qızlar etmişdi, amma bu hələ başlanğıcdır. Digər işlərimizdə mən yaxşı olmağa çalışacağam. Bir dənə sən, çox səliqəsiz, mən, tək mən yox, Elmir axam da bu işi qəbul etməyəcək. Yəni, bunu, bu boyda şey olmaz ki, qızım. Bu hara, bu hara. İki dəfə bundan dalacaq, bax. Görsən. Çox iri, çox iri. Bu nəyini çəkəsən? Saxla görüm. İndi biz nə edəcəyik? Qızların... Səliqəli doğrayan qızların əlbəttə söhbəti ondan gedir, sən də alınmadı Nəzrin. Ona görə sənin doğradığın qəndi biz hesaba vura bilmərik. Beləliklə, biz doğranmış qəndləri çəkməliyik. Nəzərə alsaq ki, Nəzrin elə iri-iri saxladı, doğraya bilmədi. Başlayaq Saadətdə. Saadət saxla. 731 qram. 731 qram gəldi Saadətlə. Gəlin, indi bura baxaq. İriləri seçirik. İriləri seçirik, Nuray. Çünki bu boyda olmaz, qızım. Yəni, qayda var, qanun var. Mən üçün verirəm. Mən elə ki, sən elə hər şeyə. Düz eləyirəm, çünki sən haqsız yerə mən... Bax qızım, bunlara olmaz. Mən nəsə demədim ki, o yekələr niyə çıxır. Baxıram, onda sən niyə danışırsan? Mən necə elə söz işlətdim. Baxıram, mən üçün verirəm. Sən kömək eləmə. Əcəb eləm, sənə adiyyət yoxdur, eləyirəm mən də. O mənə aid, sən onu əl vura bilmərsən. Vururam, mən ətə vururam. Kömək eləsin, Nuray, evi yoxdur, Nuray. Mən vaxt gedir deyə. 731 qram Saadətdə. Görək, Nurayda biraz artıq olacaq. 833 qram gəldi Nurayda. Amma yenə də deyirəm, Saadət, çox zəifsən, o qədər zəifsən ki, qənddə də mənə uduzdun. Ancaq mənə deyirsən ki, danışmağı bilirsən. Mən hətta danışa-danışa qənddə də sənin qabağa keçdim. Çünki bugündən inşallah etibarən güc məndədir. Çünki yaylaqları özüm alacağıma inanıram. Müsaqibə verəndə deyirsən ki, rəqibim, rəqibim, məsələn, sən mənim rəqibim deyilsin. Mən həmişə sənə gəlib təsəlli verirəm ki, sən yaylaq almayanda ki, belə olsun, belə olsun. Amma görürəm ki, sənə düşməzsən, əslində yazığım gəlir. Ən çox Alenada olacaq və çox səliqəli eləyib, haradasa bir kilonu da keçəcək. Alena çox səliqəli iş görüb, həqiqətən gözəl eləyib. Onsu çox deyə. Bir kilo nə qədərsə gələcək. Beləliklə, Alenada sındırılmış qənd nə qədərdir? Dedim də, 1 kilo, 284. Güzəl yaptığımı düşünüyorum. Bəndən sonra Nuray gəldi, Nuray Saadət. Nəzrinin işi sayılmadı, Nəzrin zaten heç bir şey becərəmiyor. Anca ağzı laf yapıyor, tartışma halində kəndini kaptırıyor, işini gücünü unutuyor. Bu bir oyun. Kəndimə güvəniyordum, yaptım. Buradan rakiblərimə səsləyirəm, siz ancaq benim rüzgarımda kaybolursunuz. Oh, sizi yendim. Bütün şəkər sevənlər adından, adı şəkər olandan, ağzına şəkər atıb, gözəl sözlər danışanlar adından Alenanı gəlin kollektiv surətdə alqışlayaq. Belə, Alena, bunu apararsan qazan tepər. Kocama götürəyim. Kocasından əl çəkmədi. Hər şeydə onu düşünüyorum, nə yapayım? Sizsə baxın, görün, növbəti yarışmamızda qızlar hansı işi görəcəklər ki, bir addım yaylığa yaxın olsunlar. Beş gəlində cehiz uğrunda yarış davam edir. Qoymamışıq bura. Ye. Lazım olsa su da verim sənə, iç. Qətiyyən alınmayıbdır. Qalan şeyləri də mətnin yaylıqda deyəcəm. Alenaya da nəsə belə söz verəcəyi açıqlamaları var. Çünki Alenaya deyirəm ki, nə olub, indi deyir, yox, yaylıqda deyəcəm.
Özü hazırlaya bilmir cavabı. Allah'tan qorxun, o qədər. Allah'tan qorxun, nə sonra gəlməyə nəsə deyir. Ay qız, hər öz fikrini deyir, mən nə fikrimi deyirim, duzsuzdur. Üstə girib, mən işinə duzsuz deyil, o işinə duzsuz deyil, amma özünkündən xəbəri yox. Biz mətbəxdəyik. Bugün həm dadlı, həm də fərqli bir, belə deyək də, bişmiş təqdim edəcəyik. Çudu. Biz ətlə deyiləyəcəyik, toyuğun filesini də artıq qovurmuşuq. Yəni, baxın, belə ətlə də, belə, bu da toyuqla. Yəni, zövqə uyğun. Amma bunu qəşə zirincdən eləyirlər. Zirincdən eləyəcək, bəli. Küncütdən, xaş-xaşdan kimin reyni istəyir? Biz ancaq ağla, qara küncütdən. Ağ, qara küncütdən, bəli. Amma zirincini bol eləyirlər, bu çox dadlı bir şeydir. Bəli. Olsun, olsun. Eləmirsən? Yox. Saadət eləməyib, nəzir eləməyib. Alena, Alena ümumiyyətlə deyir ki, bu nə? Bu nədir? Bu dadlı bir şeydir, Alena. Bişirəcəksən və gedəndə öz həyat yoldaşın üçün bişirərsən. Deyərsən, Azərbaycandan sənə çoxlu-çoxlu yeməklər gətirmişəm. Azərbaycan mətbəxi, nə bilim, qərb mətbəxi, hər bir şeyi öyrəndin. Boş da bizim mətbəx deyil, amma boş da pişirdi qızımız. Onu da elədim. İndi bura nə gedəcək? Biz nə qədər, nə qatacaq? Onu da bilək. Bura un gedəcək. Bildim, nə qədər? 4 dənə çömçə. 4 çömçə, hərə 4 çömçə eləyəcək. Əvvəlcə nə eləyəcək? Əvvəlcə yumurtanın ağını bura. Ağını? Çırp, sarısını tök bura, üstünə verəcək sarısı. Ay, sağ ol. Sonra nə eləyəcək? Qabı götürürsünüz, əziz xanımlar. Sarı bir dənə, bir dənə yumurta, hə? Bir dənə yumurtanın ağını ayırdıq, qoyduq bura. Sarısını da qoyduq bura. Ağını bugün yeyirik, sarısını da sabah yeyirik. Olar. İndi nə üçün mətanət xanım? Bax, bir belə də qızlar baxın duruş çay qaşığında. Maya. Maya. Bunu əlavə edirik bura. Aha. Bax, bu unumuzu da əlavə edəcək bura. Onda bayaq ki. Gəl, ay sağ, bunu əlavə elə. İndi bu bütün unu əlavə edin bura. Bunu əlavə elə ora, ay sağ ol. Hə, bu belə getdi, bu kimin qabı idi götürsün. Bunu elədik, sonra? Sonra düz əlavə edəcək. Düz əlavə eləyə, mən göstərim tamaşaçılar üçün, sonra qızlar artıq nə qədər düz? Buyuruz, baxın. Bax, bu qədər düz, baxın, baxın. Bax, belə, çay qaşığı nə az, nə çox. Nə dol, bəli. Aha. Boşaltdıq. Ondan sonra da ki, su əlavə eləyəcək ona aparana qədər xəmiri yoğururuz. Artıq xəmir, bir daha deyirəm, 4 çömçə una, bir dəqiqə, 4 çömçə una, bir dənə yumurtanın ağı, sarısını kənarlaşdırdıq, bir az maya, bir az çay qaşığı, duz. Bir xorək qaşığı. Bir xorək qaşığı, xorək qaşığı da verin mənə. Bir xorək qaşığı bəsdir, eləmi? Bəli, bəsdir. Bir dəqiqə, duru yağda eləyək. Vəssalam, bu da belə. Sonra? İndi su əlavə eləyib, xəmir yoğuracaq. Vəssalam, su əlavə eləyirik, qızlar başlayırıq yoğurmağa. Beləliklə, biz tamaşaçılar üçün göstərdik. İndi siz də yəqin ki, yadınızda saxladınız da, nəyə necəyiniz? Bəli. Yadında qaldı mı, Alena? Evet. Nəsə bir problemin olsa, Kamila xanımla soruşarsan. Mən bilirsiniz, Mətanət xanım, özüm yoğurmuram xəmiri ki. Çünki qızlar iki dəfə xəmir aşı eləyiblər. Özləri, heç nə göstərməyin. Mən göstərmək istəyirəm sadəcə. Qızlar, Kamila xanım, bilinin də xəmirini əl vurmursun. Vurmuram. Çünki artıq xəmir aşı da eləyiblər, qutabda da eləyiblər. Bəli. Atalar üçləndi, bəsləridir. Buyur. Şimdə nədir, bax, hesab edin ki, bu boyda balaca. Baxın əlmə, fikriniz məndə olsun. Baxın, qızlar. Gördünüz. Bax, balaca-balaca.
indi qulaq as, tamam, saxla bir dəqiqə. Getirin əlinizə super sunu. Mətbəxtdə əziyyəti heç də az olmadı. Yəni, sobada bişirmək, gözləmək, çıxarmaq, düzmək. Çox isti-isti, İlmə xam deyir, peraşki oxşadı, bəli, çududan çox elə soba peraşkilərinə bənzədi. Çünki çudu biraz fərqli olur, amma içərisi çudu da çölü peraşkidir, nə olar ki? Əsas odur ki, nəsə öyrəndi qızlarımız. Belə, İlmə xanım, neyiniyək, başlayaq? Başlayaq. Başlayaq. Başlayaq onda qızımız Nəzrinlə. Nəzrin ilk dəfə idi, bişirirdi qızım. Qoyaq görək, nə olur, başımıza nə iş gəlir. Elə bir hərə özünə oxşadıbdır. Nə o Nəzrin kimi balacadır. Həli mən də dedim. Forması alınmayıb. Qətiyyən alınmayıbdır. Qalan şeyləri də mən yaylıqda deyəcəm. Çox kökməyib xəmirləri onu. Yox. Ümumiyyətcə, köpsə belə forma verə bilməyiblər. Qızlar, öz bişirdikləriniz xoşunuza gəldi. Mənim. Sənin də? Mütət tanışım. Mən ilk dəfə yemişdiyimi görüb, mən yəni yeməmişəm də. İlmir xan bir piraş qoxusu. Hamı da ilk dəfə edim. Amma yəni görürsəmcə, mən də pis alım görürsəmcə. Yəni dadına hələ baxmamışam. Əlmir hanım tavuğumun da tadına baxar mısınız? Sən də? Görürsəmcə, heç kim də alım. Çurda. O alınmayıb. Niyə? Forma verə bilməyibsiz. Hə. Söhbət ondan gedir. Qalan şeylər də orada izah. Aha, qalan şeylər də yaylıqda deyiləcək. Ümumiyyətlə, yaylıqda deyiləsə, deyəsə, çox sözümüz olacaq. Çünki Alenaya da nəsə belə söz verəcəyi açıqlamaları var. Çünki Alenaya deyirəm ki, nə olub, indi deyir, yox, yaylıqda deyəcəm. İndi nə deyəcək, nə deməyəcək, biz də onu gözləyirik. Odur ki, yaylıqda nələr olacaq, bax.
Bugün həqiqətən də ilk dəfə idi ki, çudunun xəmirinin hazırlanması, tərkibini, yəni şahid oldum Toma xanım sayəsində. Düzdür, qızlar müxtəlif cür biri yayırdı, biri yaymırdı, biri xəmiri ümumiyyətcə alınmadı. Yəni o iştirakçıların adlarını da sadalayacağam burdan. Heç hamur açmayı bəcərəməyəndən bəncə gözəl açdığımı düşünüyorum. Tavuğumun tuzu falan yerindeydi, Elmira'nın tadına bakmadı fakat etim birazcık tuzsuzdu. Onun sebebi ise etin tadına ilkin baktığımda tuzunun yeterince yerinde olduğunu düşündüm. Ete o yüzden hiç ve hiç tuz atmadım. Bilmem bakın. Sen de fasonu çok beğendin. Ama Nezli'nin fasonu hiç beğenmedim. Bu nedir hazırlamışsın? Kirme etsin. Nuray, tavuğunda hiç tuz yok bacım. Şeyim bu, mən hamı mənim yeməyimin görünüşüm. Çox gözəldir, ət çox gözəldir. Sağ ol bunu hazırladığına. Belə, baxalım. Ola belə, hiç yaxşı olar, amma üstü çox vitsiz hazırlamışam. Saadətdə qurulurca çox bəyəndim. Nəzrində biraz quruluşunu bəyənməsəm də, amma dadı həqiqətən də çox yaxşı idi. Yəni, qənaət bəxşi idi. Və Alena, ay Alena, əlindən iş gəlməyən Alena, sən bugünkü gündə mənə qayıdıb deyirsən ki, səndə duzsuzdur. Ay əzizim, mən sənə izah eləməkdən yoruldum. Duzsuzluğa çarə var. Amma duzlu olanda nə edirik? Səni yeməvi biz şəxsən yemirik. Çünki o qədər duzda eləyirsən. O qədər belə ümumiyyətcə tamsız eləyirsən. Və bugünkü fikrimə görə bütün qızlara verəcəyim xal. Bugünkü puanımı vermədən öncə Nuray diyor ki, nə salatalıq var, turşu var, turşu var. Bizim mənimizin içində turşu daxil deyil. Ona puan verilmiyor. O zaman yeməyinə tuz qatsaydın, öyle konuşmakla olmuyor. Və bugünkü puanımı da veriyorum. Nuray, ikisi de çok tuzsuz. Tuzsuzda çare var bizim tarla xiyarıyla. Yiyirsən, olur ağzın tuzlu. İçinə batacaktım valla tuzunu. Bunu elə belə qoymamışım bura. Ye. Lazım olsa su da veririm sənə, iç. En çok Nuray'la Nəzrinin yeməyini bəyəndim. Alenyanın yeməyini duzsuz yəni, gördüm. Ağız dadıma uyğun yəni, deyildi. Duzu az idi. Amma yəni, belə görünüşü normal idi. Yəni, mən elə gəlir qızların mənim, Nurayım və Nəzrinin yeməyinin dadı eyni idi. Ona uyğun da xalımı verəcəm. Kimindi? Duzsuzluğa çare var, amma duzluya çare öyle yoktu. Öyle puan verilmiyor canım, Aleni, buna göre puan verilmiyor. Yara bu puan verilmiyor. Sen kim mi? Ben böyle bir şey yok, hoşum gelmeyi yemem. Çok tuzsuzdu. Hangisi tuzsuz? Bu, çok tuzsuz. Tavuklu. Evet. Tavuklu. Özü hazırlayabilmiş cevabı ters geçiyor. Allah'tan korkun, o kadar tuzlu. Allah'tan korkun. Gel pişirmeye ve sonra gelmeye nesedin. Hadi etime tuzsuz desen tamam diyeceğim. Ay kız, her yer fikrimi değilim, ben de fikrimi değilim. Tuzsuzdu, başa düştün. Nezirini de beğendin mi? Üçümüzünki de birbirine okşurdu. Görünüşlerini de beğenmiştim. Bir dənə Alenankin duzunu bəyənmədim və ona görə də xal verəcəm. Aa, mən səndə baxmamışam, üzr istəyirəm. Alena, səndə çox duzsuzdur. Bəli. Nəzirinki mi bu, bu kiminki? O mənimki. Güzel. Alenada duzu çoxdur. Güzəldir. Mən inanmıram ki, bu dörd qızdan hansısa ya yorğan sırısın, ya döşək sırısın. Yunu görəndə hamısı belə, uş, uş. Yun yemir ki, sizi uyulduyursunuz. Uy, nənələrimiz, xalalarımız, analarımız, bibilərimiz belə şeylərlə bizə həmişə. Mənim anam öyrədirdi məni. Bunu belə-belə bir günə 2-3 döşək sırıtdırırdı. Səhərsi gündə bütün əlimi belə sarmış vəziyyətdə gəzirdim. Çünki qabar-qabar olurdu, qanı axırdı. Hətta o qabarlar indiyə kimi qalıb. Yəni o yun çubuğunun izi. Amma neynəmək olar? Öyrənməli, çünki cehiz uğrunda yarışda, bax, bu da var. Evdarlığın əsas hissəsi, özəyi, hər Mürə xanım, hər bir qız bilməlidir. Hər bir gəlin, hər bir qadın bunu mütləq bilməlidir qızlar. İndi siz götürürsünüz o döşək ağlarını, yunu doldurursunuz içinə, başını tikirsiniz. Ondan sonra sərirsiniz yerə, hamısını bərabər əl görkəmi ilə də, yəni əllə onu bərabərləşdirirsiniz. Elə ki, gördünüz ki, hər tərəf uclarını doldurmaq şərti ilə. Elə ki, gördünüz hamısının ucları doldu, gözəl hamısı eyni bərabərdədir. Ondan sonra iki sırıq, amma yorğan sırığı yox. Biraz ondan böyük. Yəni, bütün bunları Elmira xanım deyəcək sizə. Biz giriş elədik. Hə, deyəcək sənə.
Sadəcə qrup şəklində olacaq. İki qız, iki qız. Yəni, görək kim kimdən düşür. Belə, bu yarışda ikiniz düşdünüz. Nuray ilə Alina və Nəzri ilə Saadət. Nəzri deyir, şükür, şükür ki, Alina ilə düşmədim. Yoxsa bu da xalçanın gününə dönərdi. İndi diqqətlə qulaq asın Elmirə xanıma. Nə desə, onu bittə-bittə sırğa eləyin. 10 dəfə soruşmayın. Yaxşı? Ey, bir yoxdur, qoy soruşsun, bilmədikləri soruşsunlar. Elmirə xan, bu işi bilək ki, naşıdırlar da, indi bilmirlər. Nə qədər vaxt verək bunlara? Döşək sırmaq asandı, yorğan deyil ki, xırda-xırda eləsinlər. Bir 25 dəqiqə verək. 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 Beləliklə, 25 dəqiqədə stop deyəcəm. Kim bacardı, bacardı. Yox, iş dayanır. Getdik. Sürəndə belə-belə didin sonra. Hə, didir verir mənə, deyim Rəxan. Topaç-topaç olmasın, sonra sürədə bilər. Alina, Alina, tez ol, tez ol, tez ol. Bunun içinə at, bunun içinə at, bayra israf eləmə. Niyə bilinə? Bunu bayra israf eləmə. Sapı, sapı tutur. Başladı, o da bak, bırakır, sapları bırakır. Sapı çək. Deyən, qoz keçdi. Yox, yox. Çək, çək. Bunu çək, buradan çək. Aysal, aysal. Alina, oradan çəkir. Sapı çox balacaq. Dur, dur, oradan qal. Sən bir şey eləyə bilmədin. Qaf elə, qaf daha gözəl gözəl. Haradasa bir 20 santim başdan qoyun, tikə-tikə gedim. Şöy, Elmirə xan, bizdə hazırdır. Elmirə xan, bizə də bir baxın, deyin. Baxıram da, baxıram. Pis olsa deyəcəm ki, nədir? Bizdə hazırdır. Sən də Elmirə xanım, buradan. Hə. Bax, belə, oradan haradasa bir... İşarə qoyaq. 4 barmaq, 5 barmaq oradan. Bax, o göy zolaqdan tut. Buradan. Bu yandan, hə. Oradan tikə-tikə ged aşağı, üz aşağı. Qabağa gedim, ta axıra kimi. Yox, oradan da başdan biraz yer qoy, dön belə, belə kvadrat. Biz 25 dəqiqə vaxt verdik, amma Elmirə xanımla belə məsləhətləşdik ki, bunu 25 dəqiqəyə naşıdılar. Eləyə bilməyəcəklər. Bir az uzandı, artısı yarım saat. Artıq işi yekunlaşdırdı qız Nəzrinlə Saadət. Digər komanda isə belə də yarımçıq qaldı. Yarımçıq qaldı. Qızlar, stop. Çünki bir komanda artıq işi pis, yaxşı, amma başa vurdu. Nə idi çətinlik? Çünki Saadət... Çox giləyiləndi Elmirə xanım ki, Nəzrin çox ləng iş görür, bilmirəm? Bəli, bəli, Nəzrin çox ləng iş görürdü, burada da Alina çox ləng iş görürdü. Mən hiss elədim də, yəni bircə Saadətlə Günayın boynunda qalmışdı. Alina ilə Nurayın döşəklərin, yəni sağ tərəfi çox şiş idi. Mən iş görəndə onlara baxırdım, Alina çox ləng iş görürdü, amma Nuray ona baxmış. Yəni, sərgəliş görürdüm. Hətta mən də yavaş işləyirdim, amma mənə baxmayaraq Nuray ilə Alina bizdən daha çox yavaş işləyirdi. Hətta Nuray deyirdi ki, mən bunu tez-tez edəcək. Əvvəlcə yaxşı başladı, amma axıra yaxın edə bilməmişdi. Əslində, qızlar, bu yun yaxşı yuyulmalı idi, gözəl çırpılmalı idi ki, o yun sizə manikilik törətməsin, içində düğünləri olmasın.
keçir. Amma bizim biraz vaxtımız dar olduğuna, biz fikirləşdik ki, əsas sizə lazımdır ki, görək siz döşəyi sırlaya bilirsiniz ya yox. Bizə o iş lazımdır. O da baxdım ki, biraz sizdə ləng oldu, alınmadı. O başdan da nəsə biraz səhv edildi. O nəzirin edildi. Bunlar dönəcəsən. Bunları... Baxam, keçən gelib, Saadət. Bu iki tikişi Saadət eləyib. Ondan nəzirin eləyib, bilməyib, o başı elə böyük-böyük tikibdir. Sonra mən dedim ona, dedim belə olmaz. Bugün həqiqətən də ilk dəfə idi ki, mən hətta deyərdim ki, görürdüm. Həqiqətən ilk dəfə idi və Yuna aid olan bir döşəyi necə lazımdır, düzəltmək lazım idi. Amma doğrudan da birinci biz başlamışdıq, düzdür Alina? Əvət, əvət. Amma birinci biz başlasaq da, amma mənə gəl ki, sərgəli iş təqdim eləmək lazım idi. Sərgəli işi də təqdim elədim. Amma baxmayaraq ki, birinci onları yekunlaşdırmışdı. Əsas o da tikişlərə diqqət eləmək lazımdır. Tikişlər də onlarda kələ kötür dərəcəsində alınmışdı. Düzdə Alina? Evet, çox büyük-büyük işləmişsin nəzirin dikişlərini. Mən ən azından nəzirin gibi büyük-büyük dikmədim. Qayət ölçüsünə görə yapmışdım. Amma Səadət həqiqətən də tikişlərinə yəni fikir verdim. Əslində biz istəyirdik ikimiz eyni komandada olaq Səadətlə. Çünki hər dəfə deyir ki, Nuragə gücünü göstər, gücünü göstər. İstəyirdim ki, həqiqətən də gücümü göstərim ona. Amma püşk zamanı həqiqətən bir düşmədi. Buna da təəssüf eləmirəm. Çünki Alena da azdan çoxdan əlindən gələn köməkliyi elədi evet. Mənə. İnşallah bugün qaynanadan Elmirə xanımdan yaylıqları özüm alaram. İnşallah. Benim ellerim çok terledi, iğneyi çıkarırken çok zorlandı. Terledi. Çok kaydı, evet. Aslında ben de diktim ama. Öğrendiniz. Çox sağ olun Elmira xanım. Teşekkür ederim kızlar. Teşekkür ederim Elmira xanıma. Çünkü bu incelikdir, yorğandır, döşəkdir, balışdır. Ne bileyim bunları hazırlamaq. Deyəcəksiniz ki, əşi indiki müasir zamanədə her şey hazırdır. Ama yine de bilmek yaxşıdır. Öğrenmek de hiç vaxt geç değil. Bunu da öğrenmiş oldunuz. Ve bugün Elmira xanımdan yaylığı kim kazanacak? Ve neler olacak? Çünkü Alena verilişə başlamazdan öncə, yəni hamımız ki, toplaşdıq ki, verilişə başlayaq, dedi, mənim açıqlayacağım sözlərim var, mən nəsə demək istəyirəm, bilmirəm nə deyəcək, amma yəqin ki, yaylıqda deyəcək onu bizə. Bugün heç əhval ruhiyyəsi yoxdur, anlamıram nədir. Qızlar, siz bilmirsiniz nədir? Nə baş verdiyini də bilmirik, onda elə isə diqqət, diqqət. Yaylıqda Alena nəyi açıqlayacaq? Nə deyəcək bizə? Birazdan görəcəksiniz. İnşallah. Necəsiz qızlarım? Yaxşıyıq. Yenə üç qız dedi, yaxşı ya, Nuray. Ay, Nuray, bugün nə gözəl belə libasım var, çox gözəl görünürsən. Nuray modunda. Hə, modundadır. Hə. Bugün bizim Alenanın da açıqlamaları olacaq, hələ ki açıqlama məndən gəlsin. Görək, qızlar, bugün çudu pişirdi, piraşki pişirdi. O da çudu adi piraşkin xalası qızıdır. Mən həmişə elə deyirəm. Görək, neçə xal veriblər bir-birlərinin yeməyinə? Ən çox yüksək balı Səadət qazanıb 14. Nurayla Nəzrin 13. Alena 9. Yaxşı ki, 0 verməyiblər sənə. O, 2 Nəzrin verib ona. 2 niyə verdin ona Nəzrin? Adını heç beğenməmişdim, duzsuz idi. Şiddi. Hərəkətdə duzsuz idi. Ətdə, toyuqda, gəh duzlu eləyir. Aslan bir şey söyləyə bilir miyim? Buyur, əlbəttə. O işi, yəni, içini katmadan öncə bən ətin tadına baxdım. Ətin çox tuzu vardı, tuz atmayayım dedim. Tavuq tuzsuzdur, tavuğa tuz attım. Tavuq güzəldi, amma ətə keşke birazcık daha tuz atsaydı. Aha, siz de elə fikirləşirsiniz ki, Alenanın pişirdiyi piraşki. Duzsuz idi. Əti qaydasındaydı, toyuqda biraz duzsuzluq var idi, bəli. Sən pəssən, Səadət, bax, duzsuz idi. Biraz duzsuz idi, mən 4 xal deyildim Alenaya. Yüksək balım ölmüşüm. Nə yaxşı, bugün biraz mehriban olublar deyəsən. Dünən biraz danlamışam da, ona görə böyük mehriban olublar. Bəli, mən Elmira xanım sözünü bastım və ədalətlə gələ bilir. Bəli, Elmira xanım da digər işlər. Demişəm ki, vicdanınızın səsinə qulaq asın. Bəli, bəli. Biz də qulaq asdıq. Çox yaxşı qulaq asıblar. Gəlin indi Elmira xanıma qulaq asaq. Buyurun. Aha, buyurun əzizim.
Nəzrin niyə kəllə qəndi qıra bilmədin? Mən fikirləşdim ki, vaxtım qalar, sonra onları xırda-xırda parçalayıb qalmaq. Fərz eləyək ki, sən bir evdə gəlinsən. Qaynata da deyir ki, mənə kəllə qəndlə çay gətir. Nə aparacaqsan qabağına? Heç nə? Kafe. Deyir kafe. Yox, o kəllə qənd istəyir. Onda o qaynata ilə qalmayacaq. Qıra bilməyəcəksən. Yaxşı bilməyəcəksən. Sən belə çox gülürsən, bəs sən niyə eləyə bilmədin? Mən Səadətdən də çox yığmışam. Elədim. Eləmişəm. Amma sən bircə Səadətlə özünü müqayisə eləyirsən də, Alenadan az elədin axı. Hə, Alena maşallah, bir kilo, 200 nə qədər. Alenada biraz tozu da çox gəldi onda. İndi gələk döşəyimizə. Heç bir saat da yatmaram o döşəkdə. Niyə tikə bilmədin Alena? Mən aslında nəzirindən güzəl dikdim, ölçüləri falan, yəni büyük-büyük dikmədim mən azında. Nazik-nazik, kibar-kibar böylə, parmağımla ölçə-ölçə, əllərim çox fərlədi. Kibar tikdin, kibar olmayan tikdin, amma tikə bilmədin. Amma əllərim çox tərlədi, belə heycana o inəyi çıxaramadım. İndi o mənim günahım deyildi. Yazıq Nuray çabalıya-çabalıya qaldı. Abo, ben de ona yardım ettim o kadar. Hiç vallahi. Senin yardımını görmedim. O iplikleri koydum iğneye, makasla kestim, düğüm attım, yardım ettim ona. Zähmetkeş adamsın. Gör neler eliyipsen. İğneleri sap. İğne saplamaya ihtiyacı yoktu. Səbir getiren kimi sap özü getirir. Kıyık dolar iğne değil ki. Elə də Nəzrin. Çok zähmet çektim Nəzrin. Demek olar ki, yazıq Səadəti qoymadın işləməyə, dedin özünə öldürərəm, Səadət işləməyəcək. Belə, bu da sizin döşək, orada heç kim yatmaz. Mətbəxinizdə demək olar ki, hamınız eyni şey eləmişdiniz. Heç bir fərqi yoxdur, mən orada çudu görmədim. Çox gözəl, reçetli bir piraşqı idi, soba piraşqısı. Bəlkə çox yağ vurublar, o formanı verə bilməmişdilər. Yox, benimkisi çox yağlı deyildi. Ben hayatımda ilk defa bugün bu kadar güzel hamur açtım. Ben de. Hələ biraz burada çox qalsan, gör nələr eləyəcəksən de. Belə, bu da sizin mətbəxiniz qızlar. Düz deyim ki, bəyənmədim. Yaxşıydı, xəmriniz pis deyildi. Haradasa içlik də elə bir dəhşətli vəziyyət deyildi. Amma o niyyət qoyduğunuz xəmir işi deyildi. Bu bir başqa şeydir, bu da yaxşıydı. Bu qədər. Sobada peraşı sahibi. Yəni, mən elə hiss elədim. Bu qədər. Bugün yaylıq. Təbrik edirəm. İkinci yaylıq. Ali niyə çatacaq? Ben. Sadəti göstərədim. Kəllə qəndi yaxşı qırmışsan. Teşekkür ederim. Şu dün də pis deyil. Alena dünən də yaylıq qazandı. Bugün də aferin Alena. İkinci yaylıq. Dördüncü yaylıq komanda şəklində iş gördüyünüzə görə Nəzrinlə Səadətə qalın.
Ha, birini də verirsiniz. Əlbəttə. Deyirəm, qalıbsa da keçib birini də mənə. Yox, sizə çatmayacaq. İkisi döşəyi tez qaldırır. Çox sağ olun, Elmina xanım. Siz də sağ olun, xeyr. Aha. Bu qədər qızlar. Çox sağ olun. Və beləliklə, lövhəmizə baxanda sabah Saadət 5-ci yarlığı alsa, yəni həftənin lideri olacaq və kiçicik bir hədiyəmiz olacaq da yəqin ki. Yəqin ki, yox, adətən belə olur. Yəni, alsan ha, çalış ki, sabah al. Amma həftənin lideri hələ ki, liderliyi qoruyub saxlaya bilirsən. İki yaylıq Nuraydadır, iki yaylıq Alenadadır və nəhayət, yaxşı ki, bugün yaylıq qazandın. Belə. İndi eşidək Alenanı. Çünki Alenanın bizə nəsə deyəcəyi var. Ha, dedim ki, o tərəfinə, bu tərəfinə, hadi bakalım, dedim, dedi yox. Mən yaylıqda deyəcəm. İşdə sən Alena nə demək, nə söyləmək istəyirsən? Öncəliklə şunu söyləmək istəyirəm. Hepinizi çox seviyorum. Hakikaten çox seviyorum. Azərbaycan halkını da çox seviyorum. Ekibimizi, setimizi. Ben eşimin sağlık problemlerinden dolayı Türkiye'ye dönmek zorundayım. Evet, eşim haber gönderdi. Hayat yoldaşın mesela. Evet, evet, evet. Ameliyat olması gerekiyor. Böbreğinden dolayı. Yani o yüzden oraya acilen Türkiye'ye dönmem lazım. Yani dönüşümün kızlarla hiçbir alakası yok. Ne kadar hani tartışsak da kendilerini, aslında özlerine çok iyi insanlar. Çok kalpleri çok temiz hepsinin de. Yani tüm arkadaşlarımı çok seviyorum. Sizleri de çok seviyorum. Ben pis oldum açıkçası. O yüzden dolayı aynen. Gelirken de hatta demiştim ki hani ben buraya bilmediklerimi öğrenmeye geldim. Bilmediklerimi öğreneceğim dedim. Çok şükür çok güzel şeyler öğrendim hakikaten de. Sevindiniz yoksa pis oldu? Ben mesela Saadet'in gözleri doldu. Pis oldu. Ben çok pis oldum. Kimden bəs qırışacaklar? Onlar iş üstünde. Şəxsi onlar vuruşmurdular ki. Elbette. Yani biz ne kadar evde insanız bazısıyla da yani dalaşmıyor. Elbette. Şəxsi bir şeyleri yoktu. Bunlar yarışmadı da. Təbii el olmalıydı. Belki bu gedişivi bir Türk mahnısıyla neyle deyərdin? Sana git diyemem ama kal demek de gelmiyor içimden. Son sözünü söyledin beni bırakıp giderken. Ah gün gelir pişmanlığa dönme istersen. Yani biz Alena'nı bak bu cür yola salırıq. Mahnıyla qarşılamışdıq, mahnıyla da yola saldıq, musiqi ilə də. Bəli, Alena, sənə yaxşı yol, qızım. Nə ilə məyə olar? Alena üçün 5 gəlin elə buradaca dayandı. Hə, qızları deyə bilmərəm, çünki onlar rəqibdilər. Əslində, bəlkə də digər 3 qız Alenanın getməyinə sevindilər. Alena zəif qız deyildi, həm fikirlərini çox gözəl, səlis şəkildə öz ifadələrini aydınlaşdıra bilirdi, çatdıra bilirdi və pis deyildi, işi gücü də pis deyildi, maraqlı iştirakçı idi. Mən Alena üçün darıxacam, həqiqətən də. Növbəti həftə isə bizdə yarım finalda, əslində artıq sabahdan itibarən yarım final başlayır. Özünüzə yaxşı baxın, xəstələnməyin, sağlam olun.